Evi Reysevel Şamaloğlu, Çırdəmir rayonunda yaşayıram, Xırdapay kəndində. Mən Cənab İlham Əliyevdən xahiş edirəm ki, mənə kömək eləsin. Kanalımıza Kürdəmir rayon Xırdapay kəndindən müraciət edən Səfiyev Elsevər Kəmaloğlu müraciət edərək bildirir ki, o əvvəllər sosial yardım aldığını və daha sonra isə sosialının kəsildiyini, indi isə sosial yardım ala bilmədiyini deyir. Xəstəliyi ucbatından işləmə qüvvəsinin olmadığını bildirən Elsevər bəy, iki evladında da xəstəlik olduğunu və evinin də şəraitsiz olduğunu bildirir. Elsevər bəy xeyirsevər şəxslərdən və ölkə başçısı İlham Əliyevdən onlara kömək olmasını istəyir. Şamaloğlu, Çırdəmir rayonunda yaşayıram, Xırdapay kəndində. Mən Cənab İlham Əliyevdən xahiş edirəm ki, mənə kömək eləsin. İmkanım yoxdur. Evim bu gündə sosial yardıma gedirəm, sosial yardımımdakı diyandırıldı. Vaxtı bitdiyinə görə diyandırıldı. İndi mənə deyir ki, sosial yardım düşmürsə, işləməlisən, mən necə işləyim? Bu xəstəliklə mən necə işləyim? Kubik qaldıranda belimdən ağrı tutdu. 2 həftə yataqda yatdım, əyağa duramadım. Müalicə elədim, gördüm əmələ gələdim, həm də ki, imkanım yoxdur müalicəyə. Xoşqədəm xanımı vericinə çıxdım. Xoşqədəm xanım da ki, mənə yolladı, sağ olsun, səsimə səs verdi. Yolladı Medeliyə, Əli Osman doktorun yanına. Əli Osman doktor da ki, baxdı elədi, orada aşkar oldu ki, qanımda yüksək dərəcədə brisilyoz, ondan sonra çanaqda sümükdə yiyilmə, çirklənmə gedir burada. Belimdə də ki, qırıcıyadır. 4 millidəki sürüşmə var. Mənə də onunla beləsinə imkanı yoxdur ki, müalicə edəm. Xahiş edirəm artıq tələsir ki, mənə kömək eləsin. İmkanı şəxslərdir, yəni ki, mənə kömək eləsin. Evim də şəraitim də budur. Yaman gündə, yerdə yaşayır. 2 uşağım var, 2 uşağındakı hərəsi bir. Birində bir qüsur var, birində də ki, sinəsi biri inkişaf edib, biri inkişaf eləmir. Ona da müalicə lazımdır. Mənim də imkanım yoxdur ki, onlara müalicə edəm. İndi mən cənab prezident xahiş edirəm ki, mənə kömək eləsin. İmkanım yoxdur. Sosiala gedirəm, sosial deyirsə, sosial yardım düşmür. Niyə düşmür? Əvvəl alırdım. Deyir, işləməlisən, mən necə işləyim? Xəstə adamım. İndi xəstəliklə barədə danışacaq. İndi ev barədində danışacaq. Bax, kubillərin aralarına baxın. İlan, qurbağa, siçoğlu, hamısı girir bək. Tərtəntələ, indi yay ayında başlayacaq ilan qurbağa kubilərin arasından evin içərə daxil olma. Sonra apresi eləyəcək. Mənim de ona imkanım çatmır, gücüm çatmır. Belə mənə. Hər adam müraciət edirəm, mənim de səsimə səs verən olmur. Baxın, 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 bu da mənim şəraitim. İndi mən de imkanı şəxslərdən xahiş edirəm ki, mənə köməkli eləyəsiniz. Nömrəm də var. Yaşadığım da yer Kürdəmir rayonu Xırdapay kəndi Seyfi Elsevər Kəmaloğlu. Xahiş edirəm, baxın. Bu evə evdə demək olmur. Yayda ilan qurbağa parçın əlindən, qışda da ki, evin nəmişliyi. Ev sum içində olur. Yertəni ev olduğuna görə, baxın. Hamımız Allaha and olsun deyirəm, xəstəliyə düşmüşük.